2019 və 2020-ci illərdə mövcud yataqlarda kəşfiyyat quyularının qazılması nəzərdə tutulur. BP-nin vitse-prezidenti Bəxtiyar Aslanbəyli bu barədə real açıqlama verdi. Dayaz Sul Abşeron Yarımadası, ki bu Dayaz Sul Abşeron Yarımadası layihəsi üzrə, SWOP adlandırdığımız layihə üzrə növbəti 12-18 ay ərzində 3 kəşfiyyat quyusunun qazılması nəzərdə tutulur. Ehtimal olunan neft ehtiyatlarımız var və kəşfiyyat quyularının qazıldıqdan sonra onların nəticəsinin təhlili bu ehtiyatların nə dərəcədə ciddi olub-olmayacağı barədə konkret fikir söyləməyə əsas verəcək. Digər vacib layihəmiz Şəfəq Qasiman layihəsidir ki, burada da qaz ehtiyatlarının olması güman olunur və bu ilin sonuna doğru Şəfəq Qasiman layihəsində də ilk kəşfiyyat quyusunun qazılması nəzərdə tutulur. Bilirsiniz ki, seismik işlər neçə il bundan əvvəl yekunlaşdırılıb və İlk kəşfiyyat quyusunun nəticəsinin asılı olaraq Şəfəq Qasiman yatağında da hansı həcmdə qaz ehtiyatlarının olmasını güman etmək mümkün olacaq. Amma bu anda geologlarımızın, mütəxəssislərimizin verdiyi təxmini proqnozlara görə qaz ehtiyatları Şahdəniz yatağı ilə müqayisə gələ biləcək həcmlərdədir bu sahədədir. Və nəhayət D-230 layihəsini qeyd etmək istərdim ki, ötən il aprel ayında Böyük Britaniyada bir yeni hasilatın pay bölgü sazişi imzalandı və həmin saziş üzrə artıq bu il D-230 perspektiv strukturu üzrə seismik işlərin görülməsi nəzərdə tutulur ki, bu işlər də yəqin ki, gələn il yekunlaşdırılacaq və gələn il artıq o əldə olmuş datanın, məlumatın interpretasiyası nəticəsində növbəti illərdə, özümüzə gələn illərdə həmin perspektiv strukturda da kəşfiyyat quyularının hansı nöqtələrdən qazılması barədə qərar qəbul olunacaqdır. BP-nin vitse-prezidenti Azər Çıraq günəşli layihəsində hasilatın stabil olduğunu bildirdi. Bu il ərzində də hasilatı təqribən ötəniki səviyyədə saxlamağa çalışacaq. Şahdəniz layihəsində isə hasilat rəqəmləri daha pozitivdir, daha artan templə gedir və bunun da səbəbi ondan ibarətdir ki, investisiya dövrü artıq bitib, Şahdəniz 2 layihəsi yekunlaşdırılıb, artıq qoyulan investisiyalar öz nəticəsini verir və getdikcə hasilat rəqəmləri arta-arta gedir. Və siz bu il aylar üzrə dinamika, hasilat dinamikasına nəzər salsaz, görə bilərsiniz ki, hər ay Şahdəniz 2 yatağından hasilat rəqəmləri ardıcıl olaraq artacaqdır. Bəxtiyar Aslanbəyli bir neçə gün öncə SOCAR-la BP arasında imzalanan 6 milyard dollarlıq nəhəng layihə haqqında da danışdı. Demək ki, son investisiya qərarı, ötən həftənin cümə günü imzalanmış investisiya qərarı Azəri Mərkəzi Şərqi layihəsi üzrə investisiya qərarıdır. Nədir Azəri Mərkəzi Şərqi? Bilirsiniz, 17-ci ilin 14 sentyabr tarixində əsr müqaviləsinin müddəti uzadıldı 2049-cu ilin sonuna qədər və bu uzadılmanın əsas məqsədi Azəri Çıraq Günəşli yatağından hasilatın stabilliyinə nail olmaq idi. Hasilatın stabilliyinə nail olmaq üçün isə mütləq mənada yeni bir platformanın inşasına ehtiyac vardır. Və məhz Azəri Mərkəzi Şərqi layihəsi bu platformanın inşası, daha sonra inşa ediləcək platformanın sualtı boru kəməri şəbəkəsinin birləşdirilməsi ki, istehsal hasil olunacaq neft ehtiyatları Quriya Səngəçal terminalına çatdırıla bilsin və eyni zamanda sovurma əməliyyatlarının aparılması üçün Şərqi Azəri platforması ilə yeni tikiləcək Azəri Mərkəzi Şərqi platformasının birləşdirilməsindən ibarətdir. Yəni layihə bundan ibarətdir. Platforma Mərkəzi Azəri və Şərqi Azəri platformaların arasında suyun dərinliyi 140 metr olan bir hissədə quraşdırılacaq. İnşaat işləri 2022-ci ilin ortasına qədər davam edəcək. Bu il artıq başlayır və 2022-ci ilin ortasına qədər davam etdirilir. İnşaat işləri yerli resurslardan istifadə etməklə tam olaraq Azərbaycanda həyata keçiriləcək və inşaat işlərinin pik dövründə 8000 iş yerinin yaradılması gözlənilir. Ümumilikdə layihənin investisiya tutumluğu 6 milyard ABŞ dollarıdır və nəticə etibarilə artıq 2023-cü ildən etibarən Azəri Mərkəzi Şərqi platforması hasilata başlayacaq və hasilat gücü platformanın gündəlik 100 min bareldir. Bu o deməkdir ki, layihə müddətinin sonuna qədər 300 milyon barel neft hasilatı imkanları nəzərdə tutulur.